21 aprel 2021-ci il tarixində Milli Hidrometeorologiya Xidmətinin əməkdaşları tərəfindən atmosfer havasının keyfiyyətinə nəzarət məqsədi ilə gün ərzində Bakı şəhərinin müxtəlif ərazilərində monitorinqlər həyata keçirilmişdir. Monitorinqlər zamanı havada dispers toz hissəciklərinin miqdarı üzrə ölçmələr aparılmışdır. Nəticələrə əsasən havada PM2.5 dispers toz hissəciklərinin miqdarı Nərimanov Parkı ərazisində 1.3 dəfə, Heydər Əliyev prospektində 1.1 dəfə, Koroğlu metro stansiyası yaxınlığında 1.4 dəfə, Neft Ayırma Zavodu ətraf ərazilərində 1.1 dəfə, 8 Noyabr prospektində 1.4 dəfə, Xətai rayonunda isə 1.5 dəfə sanitar normadan yüksək, PM10 dispers toz hissəciklərinin miqdarı isə norma daxilində müəyyən edilmişdir.